Astara rayon Uşaq Gənclər İdman Məktəbinin futbol bölməsi AFFA-nın təşkilatçılığı ilə Cənub bölgəsi üzrə Lənkəranda keçirilən Azərbaycan çempionatının zona mərhələsində mübarizə aparır. Yarış futbolçular üçün uğurlu başlayıb. Astara rayon Uşaq Gənclər İdman Məktəbinin futbolçuları rəqibləri ilə Lənkəranda qarşılaşır. Komanda 11, 12, 13, 14 və 15 yaşlı futbolçuların mübarizəsində 5 komanda ilə təmsil olunur. 7 turun geridə qaldığı ilk mərhələdə məşqçi Qəhrəman Mirzəyevin yetirmələri favorit hesab olunur. 3 yaş qrupunda deməli komandamız birinci yerdədir, hal-hazırda. 2 yaş qrupunda ikinci, üçüncü yerləri bölüşdürürük. Komandanın çıxışı bizi qane eləyir. Yəni uşaqlar İndi hal-hazırda yaxşı vəziyyətdədirlər, yaxşı formadadırlar. Astaralıların çempionatda bölgə üzrə əsas rəqibi Xəzər-Lənkəran və Zirvə komandalarıdır. Futbolçular bu komandalara qalib gəlmək üçün hazırda təlimlərini davam etdirir. Bununla bağlı idmançılar bütün yaş qrupları üzrə taktiki-texniki tapşırıqlar yerinə yetirirlər. Əsasən biz standart vəziyyətlərdən çox vaxt istifadə edirik. İndi hal-hazırda onlar üstə də işləyirik. Yəni ara paslardır, kün zərbələridir, cərimə zərbələridir. Bu cür standart vəziyyətlərdə tapşırıqları veririk. Həmin tapşırıqları uşaqlar yerinə yetirirlər. Qeyd edək ki, ötən il Astara rayon Uşaq Gənclər İdman Məktəbinin 11 yaşlı futbolçuları final mərhələsinə vəsiqə qazanmışdı. Onları da mübarizədən Qarabağ komandası kənarlaşdırmışdı. Elnur Ələkbərov, Farid Əliyev, Astara.